Salam, bugün sizlerle Mərakeşin məşhur bayram yeməyinin reseptini bölüşürəm. Qoyun ətinin sümüksüz yağlı tikəsindən istifadə edirəm. Əti orta ölçülü hissələrə bölürəm. 2 ədəd soğanı yarı halqa şəklində doğrayıram. 2 ədəd kökü halqa şəklində doğrayıram. 3 ədəd qabığı soyulmuş pomidoru xırda doğrayıram. 2 diş sarımsaq və 1 kiçik dilim zəncəfili rəndədən keçirdirəm. Tavaya 2 xörək qaşığı bitki yağı və 20 qram kərə yağı əlavə edirəm. Yağ əridikdən sonra ətləri əlavə edib, suyu çəkilib yağa düşənə dək qızardıram. Ət qızardıqdan sonra sarımsağı və soğanları əlavə edib, soğanlar yumuşalıb rəngini dəyişənə dək 3-4 dəqiqə birlikdə qızardıram. Ardıca kökü və 150 qram quru ərik əlavə edirəm. İstifadə etdiyim ərik xırda olduğu üçün mən onu bölmədim. Bütöv əlavə etdim. Birlikdə 2-3 dəqiqə daha qızardıram. Daha sonra qalan ərzaqların hamısını ard-arda əlavə edirəm. Pomidoru, gecədən islanmış bir stakan noxudu, zəncəfili, bir çay qaşığı üyüdülmüş keşniş toxumu, çay qaşığının 1/3 qədər qırmızı acı biber, yarım çay qaşığı qara istiot, 2 çay qaşığı üyüdülmüş cirə, 2 çay qaşığı duz və 1 stakan qaynar su əlavə edib. Bütün ərzaqlar bir-birinə qarışana kimi yaxşıca qarışdırıram. Sevmədiyiniz ədviyyatları siyahıdan çıxarda bilərsiniz. Amma inanın, hər bir ədviyyatın bu yeməkdə öz yeri var. Plitənin xodunu minimuma endirib, tavanın qapağını örtürəm və düz saat yarım vamotda bişirirəm. Yanına qarnir olaraq kuskus hazırlayıram. Orijinal reseptdə də kuskusla hazırlanır. Kuskusu yuyub qazana əlavə edirəm. 2 stakan kuskusa 3 stakan yarım qaynar su əlavə etdim. Üzərinə zövqə görə duz, qara istiot və 1 xörək qaşığı bitki yağı əlavə edib qarışdırıram. İstifadə etdiyim kuskus iri dənəli olduğu üçün onu 5-7 dəqiqə arası bişirəcəm. Xırda dənəli kuskusu çox vaxt bişirməyə ehtiyac olmur. Qeyd edim ki, kuskusun qutusunda hazırlama qaydası hər zaman qeyd olunur. Plitənin üzərinə yerləşdirib 5-7 dəqiqə arası az xodda bişirirəm. Suyu tam canına çəkdim. Deydən sonra hazır sayılır. Hazırdır. Hələ ki istidir. Biraz soyduqdan sonra dəndən olacaq. Saat yarım keçdi, ət də hazırdır. Süfrəyə verə bilərik. İstəyə görə sonda üzərinə biraz göyərtidə gəzdirmək olar. Dadlı və doyumlu yeməkdir. Ərik bu yeməyə xüsusi dad qatır, onu da deyim. Bir də onu da qeyd edim ki, kuskus sevməyənlər qarnir olaraq bulqur və ya plov da hazırlaya bilər. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşənə dək.